Milleti millet eden en önemli amellerden biri onun dilidir. Azerbaycan dili benim için benim keçmişim, bugünüm ve geleceğimi ifade edir. Uşinski'nin Rus akademiki Uşinski'nin belə bir sözü var ki, eğer bir milleti məhv etmək istəyirsənsə, bu milletin dilini məhv etməyin kifayətdir. Dildən başqa mən istərdim ki, biraz Azərbaycan mədəniyyətindən danışım. Məsələn, bizim bayramlar, hansı ki məhz türk dilli xalqlara məxsusdur. Məsələn, Novruz. Novruz bayramının ən böyük və ən gözəl faktorlarından biri odur ki, bayram ərəfəsi ailə bir yerə yığılır. Ailənin Azərbaycanda çox önəmli bir rolu var. Çünki hər bir insan bilir ki, ailəsi onun üçün çox önəmlidir. Novruz bayramının çox gözəl adət-ənənələri var. Bunlardan biri, məsələn, tonqal qalamaqdır və tonqalın üstündən qaydaya görə 7 dəfə iki tərəfə tullanmaq lazımdır və ürəyində arzu tutaraq. Və bilinənə görə, deyilənə görə ki, əgər 14 dəfə tonqal üstündən tullansan, arzuların yerinə gedir. Və belə bir neçə də adətlər var, məsələn, xonça bəzəmək və ya papaq atmaq. Sonra Azərbaycanda, Azərbaycan dilindən başqa, həmçinin Rus dili, Türk dili çox danışılan dillərdən biridir. Türk dilinin danışılma səbəbi odur ki, Azərbaycanla Türkiyə eyni dil kökünə malikdir. Sadəcə, türklər zamanla dili biraz daha müasirləşdirdilər. Now I'm gonna speak in Turkish. So, merhaba. Ben Azeriyim ama Azeri olmamına bakmayarak ben Türkçe de biliyorum ve konuşuyorum. Türk dili Azerbaycan diline çok yakın. Çünkü bizim tarihimiz çok yakın birbirimize ve şimdiye kadar biz iki bir millet sırt sırta savaşıyoruz. Həmçinin Azərbaycan milləti Rus dilində mükəmməl səviyyədə bilir. Bu da ondan irəli gəlir ki, Azərbaycan Sovet İttifaqı zamanı ittifaqın içində idi və indiki zamanda belə məktəblərdə Rus dilində dərslər keçilir. Now I'm gonna speak in Russian. So, русский язык для меня является вторым языком, который я говорю, потому что я 11 лет учился в русской школе, и мой круг друзей, в моем круге друзей очень много русских. Даже в стране, в котором я сейчас живу, мне очень помогает этот язык, так как Литва тоже является постсоветской страной, и вот молодежь и старые вот люди, они знают вот русский язык очень хорошо, и я могу очень легко с ними общаться при любых обстоятельствах.